Sabunçu qəsəbəsindəyik. Sabunçu xəstəxanasının yaxınlığıdır bura. Nikolay Baykov küçəsi bu bir tərəf, o bir tərəf isə xəstəxana küçəsi. 39-41-43 ünvanındayıq. Binanın bir tərəfi sökülüb, o bir tərəfində isə 8 ailə yaşayır. 8 ailəyə isə söz verilib ki, yeni mənzil veriləcək. Kirayə pulları da artıq bir neçə aydır verilmir. Bizə necə deyiblər? Ev tikiləndə sonra bizə ev verəcək. Yaxşı ki, xələlik, işıq var, qaz var. Amma belə yaşamaq olar. Baxın, hamısı sökülüb. Burada bomcular, bıçaqlama da olub. Sökülüb, hamısı su evdə. Uca 2 il. Deyir ki, təzə ev buradadır, tikiləcək. Təzə ev də yoxdur, sənədi yoxdur. Soruşuram, gözdə. 6 ay kirayə pulu. 2 il çıxarılıb, 6 ay cəmi kirayə pulu verilir. Yanvar da vermirəm. Yeni mənzil istəyirəm. Bəzi insanlar pullarını alıb çıxıblar, bəziləri isə qalıb yeni mənzil istəyir. İsa boncu icra gedirəm, gözdə. Vaxt vermir, gözdə ev. Söküntülər nəticəsində içməli su ana xəttində zədələnib, su axır, gedir.